Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Müəllimlərin işə qəbulu imtahanı ilə əlaqədar olaraq, yəni riyaziyyat ixtisası üzrə Yakubovdan test 2-ni qeydə aldım. 25 sualdan ibarətdir. Ümumi təkrar üçün faydalıdır. Tətildə olan məktəblilər, yəni 10-cular da izləsə faydası vardır. Baxaq, birinci sual 70 və 105 ədədlərinin ən böyük ortaq bölənini tapın. Ən böyük ortaq bölən əbov deməkdir. Bərabərdir. Bildiyimiz kimi onları sadə vurğulara ayırmaq lazımdır. 105-i də vurğulara ayıraq, sadə vurğulara ayıraq. Ayırdıq. Və ortaq olan sadə vurğuların hasilinə əbob deyilir. Yəni, 5 və 7 ortaq olan sadə vurğulardır. Onların hasilinə əbob deyilir. Yəni, 5 vur 7 bərabərdir 35. İkinci sual hesablayın tipli bir sualdır. 44 tam 10'da 4'ü 4 vur 11, 4 vur 11 tam 10'da 1 kimi yazaq. Təbii ki, üzərində kvadratları qoyaq. Yəni, 44 tam 10'da 4'ün kvadratını 4'ün kvadratı vur 11 tam 10'da 1'in kvadratı kimi yazıram. 55 tam 10'da 5 ədədini 11 tam 10'da 1 vuraq 5. Amma 33 tam 10'da 3 ədədini 11 tam 10'da 1 vur 3 kimi yazıram. Bərabərdir. Və gördüyünüz kimi 11 tam 10'da 1'in kvadratı ortaq vuruqdur hal-hazırda. 11 tam 10'da 1 vur 11 tam 10'da 1 olur. 11 tam 10'da 1'in kvadratı vur 15. Bərabər. 11 tam 10'da 1'in kvadratını mötərizə xaricinə çıxardaq. Mötərizə daxilində 4'ün kvadratı minus 15 qalır. Yəni 16 minus 15. O isə 1 edir və sualın həlli 11 tam 10'da 1'in kvadratı olur. Yəni mən onun hesablamasını yazmıram. İb yox. Üçüncü sual belə bir sualdır. 75 qram qızıl, 25 qram gümüş, 20 qram misdən ibarət ərintinin kütləsinin neçə faizi qızıldır? Təbii ki, ərintinin deyəndə biz onları nə edirik? Toplayırıq. 120 qram ərintidir. 120 qram ərintinin miqdarıdır. Neçə faizi qızıldır? Qızıl tərkibində 75 qramdır. Yəni, 75 qram 120 qramın neçə faizini təşkil edir? Yəni, AB-nin neçə faizidir? A böl B vur 100 faiz. Kədədin faiz nisbəti. Adam var tənasib qurur, o da olar. Və hesablamanı aparıram. 75 və 12, 3-ə ixtisar. Yəni, 4 dəfə, 25 dəfə. Bunda qalır. 25 vur 10, 250 böl 4. Yəni, onu 250-ni 4-ə bölmək problem deyil. Cavab budur. Dördüncü sual. Hansı ədədin işarəsi müsbətdir? Maraqlıdır. A bəndinə diqqət edin. Kök altında 35-ci dərəcədən qalır. 2-ni yazıram. 5-ci dərəcədən kök altında 32 kimi. Olar mı? Olar. Çünki 32 2 üzəri 5-dir. Yəni, 2-ni 5-ci dərəcədən qüvvətə yüksəldi. 5-ci dərəcəli kök altına salıram. Gördüyünüz kimi bu ədəd mənfidir. Çünki kök altında 35-ci dərəcədən, kök altında 35-ci dərəcədən azdır. Azdan çoxu çıxanda mənfi qalar. İndi B bəndinə gəlin baxaq. Köklərdən birinin dərəcəsi 3, birinin dərəcəsi 2-dir. Bax, burada 2-dir, yazılmıyor. Yəni, 6-cı dərəcədən kök altına gətirirəm hər birisini. Birinci kökün dərəcəsini 2-yə vururam. Təbii ki, içərdən də 3-ü kvadrata yüksəldirəm. Belə minus. İkinci kökün dərəcəsini 3-ə vururam. 6 olması üçün və 2 üzəri 3. Belə. Gördüyünüz kimi, biri, yəni kök altında 6-cı dərəcədən 9 minus kök altında 6-cı dərəcədən 8 formalı bir ədəddir. Və çoxdan azı çıxanda müsbətdir. Yəni, kök altında 9, kök altında, yəni 9, 8, 9, 8-dən böyük. Yəni, ona görə çoxdan azı çıxanda müsbətdir sayılır. Bəbəndə burada müsbətdir. Nəbəti sual, vurqlarından biri x kvadrat plus 2 olarsa,
İkinci vurğun əmsalları cəmini tap. Ümumiyyətlə, yəni vurğuları ayırmalıdır. Burada nə etmək lazımdır? Deyik uşaqlar ki, biləkdir, birinci və dördüncünü qruplaşdıraq, yəni x üzəri 4 minus 4 ayrıca üstə gəl 2x kvadrat y plus 4y qruplaşdırdım. Bərabərdir. X üzəri 4 minus 4 kvadratlar fərqinə görə, yəni x kvadrat minus 2x kvadrat plus 2 kimi vurğulara ayırıram. Üstə gəl. İkinci mötərizədə 2y-la mötərizə xaricinə çıxardıram. Qalır x kvadrat üstə gəl 2 bərabərdir. Və x kvadrat üstə gəl 2 mötərizə xaricinə çıxarılır yenidən. Mötərizə daxilində nə qalır? X kvadrat minus 2 üstə gəl 2y qalır. Və x kvadrat plus 2 onun birinci vurğudur. Amma ikinci vuruq, yəni gördüyünüz, yəni işarələdiyim vuruq, x kvadrat minus 2 üstə gəl 2y-dir və onun əmsalları cəmi tələb olunur. X kvadratın qarşısına 1 durur, sərbəst ədəmsalı mənfi 2, üçüncü ədəmsalı müsbət 2, o yüzden 1 alınır. Növbəti sual sadələşdirin. Birinci mötərizə daxilində, yəni kök altında x, kök altında, yəni onun sürətindəki ifadə kublar cəmidir. Bəli, bəli, kublar cəmidir. Yəni a kub üstə gəl b kub kimi baxsaq, a plus b vuraq a kvadrat minus ab üstə gəl b kvadrat. Bu şəkildə məxrəcindəki ifadəni saxlayıram və ixtisar aparıram. Gördüyünüz kimi qublar cəminin birinci tərəfi ilə ixtisar olunur. Belə. Bunu birinci tapaq bərabərdir. Və sonra alınır x minus 2 kök altında x, y, yəni üstə gəl y, o isə kökdə x minus kökdə y-ın kvadratıdır belə baxımda. Sadələşdirdim. Bunu vuraq ilə artınca yazıram. Neyib yox. X minus y-ı da yazsam kökdə x minus kökdə y-ın yəni kökdə x, kökdə x minus kökdə y, kökdə x plus kökdə y kimi yazsam, kvadrat koysam üstlərinə, yəni olar. Və kök altında x üstə kök altında y-ın kvadratı ixtisar olunur. Burada da bunlar ixtisar olunur və 1 qalır. 7-ci sual. Hesablayın. Tanıyırıq. Asandır. Bəli, asandır. Bilirəm, asandır, amma sualdır. Yəni, kitabda yazılıb. Dəyərli bir kitabdır. Mən suala hörmətsizlik edə bilmərəm. Bilirsiniz, mən bunu adi kəsrə çevirə bilərəm. Onluq kəsrinə yaza bilərəm. Yəni, bir neçə cürə yanaşma tərzi var. 2,5-i mən belə yazdım. Onluq kəsrinə 0,25 vur 10 kimi yazsaq. Üstə gəl 4,9-ı 0,49 vur 10 kimi yazsaq. Minus 12,1-i 1,21 vur 10 kimi yazsaq. Bərabərdir. Alınır 0,5 kök altında 10. Üstə gəl 0,7 kök altında 10, minus 1,1 kök altında 10 kimi yazdım bərabər. Yəni, sadələşdirsək, 0, yəni belə deyim, kök altında onu mötərizə xaricinə çıxarsaq, mötərizə daxilində 0,5 üstə gəl 0,7 minus 1,1 qalır. O isə 1,2 minus 1,1 olur. 0,1 yəni cavabdır. 0,1 kök altında 10. Növbəti sual belə bir sualdır.
kvadrat tənliyi bir məçulu tənliklərdən x1-in kvadratı üstəgəl x2-nin kvadratını, mənə yəni a kvadrat plus b kvadrat düsturuna görə a plus b-nin kvadratı minus 2ab kimi yaza bilərəm. Bərabərdir 5. x1 plus x2-nin yerinə 3 yazaq, yəni V teoreminə görə ikinci ədəm salının əksi, yəni çevrilmiş kvadrat tənlikdir. 3-ün kvadratı minus 2 vuraq. x1 vur x2 asinin yerinə isə müsbət a yazaq. Bərabərdir 5. Alınır 9 minus 2a bərabərdir 5. 2a bərabərdir 4. A bərabərdir 2 alınır. 9-cu sual belə bir sualdır. N-in hansı qiymətində tənliklər sisteminin həlli yoxdur? Biz adətən x-y-ı sol tərəfdə görməyə alışıqıq. Yəni, o məqsədlə mənfi 3x üstəgəl y bərabərdir 2 yazdım. Mənfi kök altında bx üstəgəl y bərabərdir mənfi 5 yazdım. Və tənliklər sisteminin nə zaman həlli yoxdur? A1 böl A2 bərabərdir B1 böl B2 fərqlidir C1 böl C2. Yəni, qaydanı sizə xatırlatdım. O yüzden mənfi 3 böl mənfi kök altında B, yəni A1 böl A2 bərabərdir B1 böl B2. Yəni, Y-ların əmsalları nisbəti fərqli olmalıdır 2 böl mənfi 5. O şəkildə yazdıq. Buradan çarpaz vuraq kök altında B bərabərdir 3. Və hər iki tərəfi kvadrata yüksəldək, bir bərabər 9 alınır. 10-cu sual kəsir bərabərsizlikdir. Kəsrin sürətindəki ifadəni mən buruqlara ayırıram. x-4, x-1 kimi buruqlara ayırıram. Məxrəcində yenə ayırıram. Burada x-2, x-1 kimi buruqlara ayırıram, gördüyünüz kimi. Və intervallar üsuluna görə yazıram. Yəni, ədəd oxu üzərində o ifadələrin sıfırlarını qeyd edirəm. Yəni, biz mövzunu tanıyırıq. -1, -1, -2 və -4 heç biri daxil deyil. Və aralıqların işarəsini təyin etdiyimizdə -1, -1, -1 formasında və kiçik də 0 olduğuna görə minus yazılmış aralıqlar, yəni -1, -1, birləşmə 2-4 aralığı cavab olur. Belə. Bəli. Növbəti son aralıdır. Ardıcıllığın ən kiçik həddini tapın. Topluda da var. Belə baxanda en bildiyimiz kimi burada naturaldır. Yəni N-in 7 və ya 8, təbii ki, ya 7-dir, ya 8-dir, yəni 7,8, 7 və 8 arasında yerləşdiyinə görə deyirəm. Belə baxanda şifahi görünür, 8 lazımdır N-in yerinə. Niyə? Çünki N-in yerinə 8 qoyanda N-7,8-in kvadratı daha az qiymət olmuş olur. Yəni, N-in yerinə 8 qoyaq, Y8-i tapaq. Adətən uşaqlar çaşmasın deyə belə də deyirəm bəzən. Silsilələrdə bu sual var. 7,8, 7 və 8 arasında yerləşir. 7 qoyaq, 8 qoyaq və ən kiçiyini seçək. Bəzən uşaqlar çaşır deyə. İndi mən bir boşa 8 qoyuram. Çünki 8 qoyanda bilirəm ki, ifadə daha az qiymət alır. Yəni, N-in yerinə 8 qoyuram. Belə hesablayıram. 8-7,8, 0,2, 10 kvadratı 0,4, üstə gəl 9. Alınır 9,04. Belə alınır. Amma 7 qoyanda daha böyük olur. 9,4. Növbəti sual limit mövzusundandır. Burada nə edirəm? Kəsrin sürətindəki ifadəni, yəni vurma əmərini yerinə yetirəm, yəni mötərizəni vurub açıram. Olur 5n kvadrat minus 5n minus 6 bu formada. Məxrəcində isə ifadəni təbii ki, olduğu kimi saxlayıram. Və sonra mövzudan bilirik ki, bu kəsrin sürət və məxrəci yüksək hədd qüvvətinə, yəni n kvadratına bölünməlidir. Yəni, kəsrin hər bir həddini nəyə bölək? N kvadratına bölək. Yəni, ən yüksək qüvvət n kvadratdır. O şəkildə n kvadratına bölək. Məxrəcində də həmçinin 5n kvadrat böl n kvadrat. Minus 4n böl n kvadrat, üstə gəl 2 böl n kvadrat. Belə
Limit sözünü yazmadım əvvəl deyib, yox, n kvadratlar ixtisar olunur, belə, burada da n bölüb. Qalır 5 minus 5 böl, 5 vur 1 böl n, belə deyim. Burada da minus 6 böl n. Burada ilə 5 böl n yazım, uzunamaz. 5 böl n, minus 6 böl n qalır sürətində. Məxrəcində isə 5 minus 4 böl n, üstə gəl 2 böl n kvadrat və n sonsuzluğa yaxınlaşanı bildiyimiz kimi bu ifadələr 0-a çevrilir. 5 böl 5 qalır, o isə 1 edir. Növbəti sual yenə limitdir, amma bu qeyri-müəyyənlik var burada, yəni x 0-a yaxınlaşır və x-in yerinə 0 yazanda 0 böl 0 qeyri-müəyyənlik alındığına görə mən burada törəməni istifadə etmək istəyirəm. Çünki onlar sinus 5x-ın törəməsi kosinus 5x vur 5-dir. Törəmə alıram. Çünki 0 böl 0 qeyri-müəyyənliyi zamanı olur törəmə almaq. Sürətində isə 2 əmsaldır qalır. Kök altında x plus 4-ün törəməsi 1 böl 2 kök altında x plus 4 olur. Minus 2-nin törəməsi 0 belə bərabərdir. İndi isə x-ın yerinə 0 qoyaq. Sürətində alınır 2 vur 4-də 1. Məxrəcində isə kosinə 0 vuraq 5 alınır. O isə 1 vur 5, 5 edir. Sürətində 2-də 1 və 2-də 1 böl 5, 10-da 1 alınır. Növbəti sual funksiyasının ən böyük qiymətini tapın. Qaydanı xatırladıram. A sinus kx üstə gəl. B kosinus kx şəklində olan funksiyanın qiymətlər oblasını, yəni aldığı ən az qiymət mənfi kök altında a kvadrat üstə b kvadrat, aldığı ən çox qiymət isə müsbət a kvadrat b kvadrat kök altında, onu istifadə edirəm. A dedikdə sinus x-in əmsalı 9, B dedikdə kosinus x-in əmsalı 12 nəzərdə tutulur. 9-un kvadratı üstə gəl 12-nin kvadratı 81 üstə gəl 144, 225, oradan isə 15 çıxır. Və müsbət mənfi 15, onun aldığı ən az və ən çox qiymət olur. Oblast mənfi 15, müsbət 15, amma ən böyük qiymət tələb olunur. Yəni, burada doğru cavab 15 olur. Növbəti sual maraqlıdır. Trigonometriyadandır. Nə edirəm? Tangens pi böl 8-i ortaq məxrəc alıram. Gördüyünüz kimi. Və təbii ki, tangens pi böl 8, tangens pi böl 8-ə vurulur. Olur tangens kvadrat pi böl 8 minus 1. Bu forma bir şey alınır. Və bu qalsın. Burada mən sizə bir düsturu xatırladım. Tangens 2 alfanın düsturunu biz bilirik. Kəsrin sürətində 2 tangens alfa, məxrəcində isə 1 minus tangens kvadrat alfa. Düzdür. O deyilmi? Odur. Daha doğrusu odur deyirəm, o deyil, amma odur. Yəni, nə mənada? Onun tərsidir, həm də əksidir, həm də tərsidir, həm də ikisi də çatmır. Aydınlıma. O məqsədlə nə edirəm? Bax, bu kəsrin sürət və məxrəcini mən 2-yə vururam əlavə olaraq. 2-yə vururam. Sonra, bax, bu hissə, bax, çərçivəyə aldım, bir dənə baxın. Bax, bu hissə, bu 2-yə heç qarşıdır. Çərçivəyə aldığım hissə tangens 2 alfanın, yəni, həm əksidir, həm də tərsidir, belə deyim. Yəni, 1 böl, mənfi 1 böl, tangens 2 alfa. Aydınlıq, bir əvvəl alfa ilə yazım. Aydın oldu mu? Yəni, düsturun tərsidir, həm də əksidir, onu elə mənfi yazdım qarşıda. İndi isə hesablayaq, alfamız pi böl 8-dir. Təbii ki, orada 2 vur pi böl 8, pi böl 4, 45 dərəcə 1 alınır və mənfi 2 böl 1, mənfi 2. 16-cı sual maraqlıdır. Trigonometrik tənlikdir. Sol tərəf cəmin hasilə çevrilmə düsturuna görə, yəni 3x-a 1a, x-a 1b kimi baxsam, sinus a üstə gəl sinus b ifadəsini, yəni 2 sinus a plus b böl 2, belə kosinus minus b böl 2 kimi yazsam, yəni hasilə çevirdim. Sinus 2x-də sol tərəfə attım. Bərabərdir 0. Yəni, sinus A üstü gəl sinus B düsturunu burada xatırladım. Bir başa olmasın, sonra yəni, uşaqlar baxsa aydın olsun. 2 vur sinus A plus B böl 2, yəni bütün 10-cular bu qaydanı bilir. Yəni, söhbət məktəblidən gedirsə, amma mikçi də təbii ki, bilir. Yəni, oy, sinus burada. Kosinus, sinus A, kosinus A minus B böl 2. Yəni, bu qaydadır. Cəmin hasilə çevrilmə düsturudur. Belə uşaqları. Və sinus 2x mötərizə xaricinə çıxardıram. Qalır.
2 kosinüs x minus 1 beraberdir 0. Sonra ne edirəm? Ne edirəm? Ayrı aralıqda 0'a beraber edirəm. Sinus 2x beraberdir 0, 2x beraberdir. Yəni pi-k xüsusi haldır. X beraberdir pi-k böl 2 alınır. Və burada bu tənliyin ümumi köküdür. Yəni pi-k böl 2 k-ya 0 qoysam, tənliy özünün birinci kökünü alır 0 dərəcə, amma verilən intervala daxil deyil. 1 qoysam yenə daxil deyil, 2 qoysam yenə daxil deyil, mənfi də qoysam daxil deyil. Yəni tənliyi köküdür, amma onun həlləri 0 dərəcə 90 dərəcə aralığına daxil olmadığına görə, yəni k z-dir deyə z-ə daxil. Oradan heç bir kök əldə etmədim. Qaldı bu biri vuruq. Yəni 2 kosinus x minus 1 bərabərdir 0. Və buradan kosinus x bərabərdir 2-də 1. İzninizlə onu birbaşa yazın. Pi-k dilində yazmaq istəmirəm. Yəni buradan x dəqiq görünür. 60 dərəcə. Çünki kosinus 60 dərəcədə 2-də 1 edər. 0-90 dərəcə arası. Yəni gördüyünüz kimi 60 dərəcə həmin aralığı daxil. 17-ci sual paraboladandır. Yəni, parabolaya görə hansı münasibət doğrudur? Gördüyünüz kimi, parabolamızın qolları yuxarıdır. Yəni, burada A müsbətdir. Parabola Y oxunu hal-hazırda C nöqtəsində kəsir. Yəni, C mənfidir hal-hazırda. C kiçikdir, 0. Qaldı B. Təpə nöqtəsinin absisi gördüyünüz kimi sağdadır. Yəni, müsbətdir. Təpə nöqtəsinin absisi müsbətdirsə, onda B haqda nə demək lazımdır? Çünki onun düsturu mənfi B böl 2A. Yəni, mənfi B böl 2A'nın 0'da böyük olması lazımdır. A mənfidir, onda B də müsbət olmalıdır. B müsbət olmalıdır ki, mənfi B böl 2A kəsrinin işarəsi 0'dan böyük olsun. Ona görə burada B müsbət sayılır. İndi hansı münasibət? Doğrudur. B bəndi doğrudur. Çünki əgər A müsbətdirsə, B də müsbətdirsə, A B müsbət deyil, B müsbət deyil. Üzr istəyirəm. Burada A-ya indi baxdım. Dəyərli izləyicilər, indi baxdım. Yəni A müsbətdir. A burada gərək qoyaydım yanında. A müsbətdir. Onda B-nin mənfi olması lazımdır. Üzr istəyirəm. B-nin mənfi olması lazımdır. Bəli. İndi isə uşaqlar, B bəndi dəqiq doğru deyil. Çünki o müsbətdir. B vur C mənfidir. Xeyir, B, C hadisiyle mənfi deyil. Yəni, 0'dan kiçik deyil. Çünki onlar hər ikisi mənfidir. B böl 2A ifadəsi mənfidir. D bəndinə baxıram. Bəli, o doğrudur. O doğrudur. Çünki doğrudan da B mənfidir deyə, A müsbətdir deyə, yəni ifadəmizdə A mənfini müsbətə böləndə doğrudan da 0'dan kiçik alınır. Ona görə D bəndi doğrudur. Amma Y bəndi doğru deyil görünür. A bəndi də A B-dən kiçik deyil. Çünki A müsbətdir, B mənfidir. 18-ci sual maraqlıdır. Fx funksiyası kök altında x funksiyasının qrafikində çəkilən toxunan absis oxunu müsbət istiqaməti ilə 60 dərəcə bucaq əmələ gətirir. X-in hansı qiymətində? Ümumiyyətlə, K bərabərdir f-x0. Bu sual törəmənin tətbiqidir və digər tərəfdən o tangens alfaya bərabərdir və hal-hazırda alfa 60 dərəcə olaraq verilmişdir və toxunma nöqtəsinin absisi axtarılır, yəni x0 axtarılır. Mən nə edirəm? Törəmə alıram. f-x bərabərdir. Kök altında x-in törəməsi 1 böl 2 kök altında x-də və törəmədə, yəni törəməni bərabər etməliyəm. Tangens 60 dərəcəyə bax. F-x0 bərabər tangens alfa. Yəni, 1 böl törəməni bərabər edirəm. Tangens 60 dərəcə. Kök altında 3-ə. Tangens 60 dərəcə. Kök altında 3-ə. Sonra həll edirəm. Kvadratı yüksəldirəm hər iki tərəfi. 1 böl 4x bərabərdir 3. X bərabərdir 12-də 1 alınır. 19-cu sual loqarifmadandır və maraqlıdır. 3 qalır, 2-də 1 qalır. Burada loqarifma 7 əsasından 3 belə deyim sürəti atlayanda loqarifma 3 əsasından 7 olmuş olur. Və. Vurma 3 üzəri. Loqarifma 3-ün kvadratı 8 belə qalsın elə. Minus. Burada 7, kök altında 7 normaldır. 7 üzəri 2-də 1-dir. Belə. 8
Burada neydi? Bəli, davam edirəm, dəyərli izləyicilər. 7 üzəri 2-də 1 biləm. Demək, burada nə edirəm? Kök altında 7 qalsın, onu 7 üzəri 2-də 1 kimi yazmayım. Yaz ola bilərəm, yazmayım. Burada nə edirəm? 8 qalır, bu 3 2-nin üzərinə atlamalıdır. Log 3, 8 bilə. Üstə gəl, burada da 9 və kök altında 2 loqarifmanın əsas eyniliyinə görə yerini dəyişir. Bu şəkildə bərabərdir. Burada bir dənə, yəni çox maraqlı bir an var. Belə baxanda 7 və 3 yerini dəyişir. 7 üzəri 2-də 1 qalır orada. Yəni bu kök altında 7 vurma 3 üzəri log 3 kvadrat 8. Yəni kvadrat logun üstündədir. Minus kök altında 7 vur 8 üzəri log 3 8. Yəni üstə gəl 9 üzəri loqarifm 2 əsasına kök altında 2 2-də 1 edər. Belə baxanda 9 üzəri 2-də 1 3 edər. O heç bərabər. Bir dənə maraqlı odur ki, uşaqlar, bir dənə maraqlı odur ki, bir dənə maraqlı odur ki, bax bu ifadələr eyni ifadələrdə onu sizə sübut etməliyəm. Bəli. Mən burada nə edirəm? Bir dənə, yəni mənim metodum belə yanaşıram. Yəni ola bilər başqası başqa cürə görsün. Mən belə görürəm. Loqarifm 3 əsasına 8-i 1 t desəm, buradan 8 3 üzəri t olur. Yəni bu qaydadan. Yəni 8 t 3-ün üzərinə gələsidir. Yəni qaydanı biz loqarifmi tənliklərdən bilirik. Bu belə. İndi baxın uşaqlar, kök altında 7 vur 3 üzəri t kvadrat. Yəni log 3 8-ə 1 t dedim, ona görə bu oldu t kvadrat. Aydındır mı? Minus kök altında 7 qalır. Burada 8 var. 8-ə baxıram 3 üzəri t kimi. Üstündə də bir dənə t var. Bax bu da t-dir. Həmin vaxtı 3 üzəri t kvadrat yaranır. Sən demə bunlar eyni ifadələrimiz. Bəli, diqqət edin. Və müsbət 3 qalır cavabda. Bunlar izah olunur. Növbəti sual üstü tənlikdir. Problem deyil o da. Yəni 7 üzəri x qalsın. Kök altında 2-yə baxıram. 2 üzəri 2-də 1 kimi. Belə. 2x kvadrat minus 6 bərabərdir. 7 üzəri x, yəni bu ifadəni sağa atıram. Müsbət olur. Və 1 bölü 2 üzəri 2x-i mən belə yaza bilərəm də, problem deyil. Yəni 2 üzəri mənfi 2x kimi yazdım. 7 üzəri x-lar hər iki tərəfdən ixtisar olundu. Belə deyim, yəni sıfırdan fərqli ifadədir. Onlar qalır 2 üzəri. Burada da 2-də 1-i 2x kvadrat minus 6-ya vursaq, x kvadrat minus 3 qalır, bərabərdir. 2 üzəri mənfi 2x. Sonra 2-lər gedir. Qalır x kvadrat, üstə gəl 2x minus 3, bərabərdir 0. Və burada tənliyin köklərindən biri mənfi 3, digəri isə müsbət 1 olur. Və kiçik kökü tələb olunur, mənfi 3. 21-ci sual loqarifmik bərabərsizlikdir. Ən böyük tam, ödəyən ən böyük tam ədədi tapın. Yəni loqarifm 6 əsasından x kvadrat plus x qalsın. 1-ə baxıram loqarifm 6 əsasından 6 kimi. Loqarifm 6-lar gedir. Qalır x kvadrat plus x kiçikdir 6. Amma eyni zamanda x kvadrat plus x loqarifm 6 ifadədir. Onu sıfırdan böyük götürmək yaddan çıxmasın. İndi isə bu bərabərsizliklər sistemini həll edək. İkinci bərabərsizliyi də x-i mötərizə xaricinə çıxardıram, vurğular ayırıram. Birinci bərabərsizlikdə 6 sol tərəfi atlasa, x plus 3, x minus 2 kimi vurğulara ayrılır. O isə hər birisi intervallar üsuluna görə həllini yəni yazsaq, birinci bərabərsizliyin həllər aralığı mənfi 3, müsbət 2 birbaşa yazdım. İkincinin isə mənfi sonsuzluqdan mənfi 1-ə birləşmə sıfırdan müsbət sonsuzluğa olur. Yəni intervallar üsuluna görə mən onu daha göstərmədim. İndi isə kəsim aralığını tapaq. Mənfi 3-dən 2-yə birləşdiriklədim. Mənfi sonsuzluqdan mənfi 1-ə birləşdiriklədim və sıfırdan sonsuzluğa birləşdiriklədim. Və kəsişmə aralığı burada mənfi 3, mənfi 1, burada yazıram kənarda, birləşmə 0,2 olur. Amma bərabərsizliyi ödəyən ən böyük tam ədəd təbii ki, burada 1-dir. Yəni 0,2 aralığında ən böyük tam ədəd 1-dir. Özləri daxil deyil.
22-ci sual inteqraldır. Bu inteqral sadə inteqraldır. Bəli. X kvadratının ibtidaisi x kub böl 3-dür. Yəni x-in üstü bir vahidardır. 4 qalır. X-in ibtidaisi x kvadrat böl 2-dir. Yəni unutanlar ola bilər. Yəni mülkçülər arasında adamlar var. Ara verib öz sahəsində çalışmaya, yəni unudub bəzi anları. Ona görə yəni sual sualdır, elementar da olsa mən onu qeyd edirəm burada. Yəni x üzəri n-in ibtidaisi x üzəri n plus 1 böl n plus 1 qaydasına görə tapılır, hörmətli izləyicilər. Ona görə elə yazıram. 5-in ibtidaisi isə 5x-dir. Yəni mövzunu bilən adam mən deyəndə yada düşür, yəni təkrarımız. 10-cular da hər halda. İnteqral 11-ci sinifin dərsidir, amma 10-cular proqramanı qutarmış sayılı olur, yəni əksəriyyət. Belə. İndi isə hesablasaq, fb-fa, yəni x-in yerinə 5 qoyaq, öncə ibtidai də, minus 4 vur 5-in kvadratı böl 2, minus 5 vuraq 5, belə. fb-fa, indi isə mənfi 1 qoyaq, mənfi 3-də 1, minus 4 böl 2, plus 5, belə. İndi hesablamanı yazmaq istəmirəm, qalsın. 23-cü sual binoma aiddir. Binomun açılışındakı binomial əmsalların cəmi, bax, binomial əmsalların cəmi qaydadır. 2 üzəri n ilə tapılır. Bərabər 64 yazıram. Çünki 64 olarsa verilmişdir. Burada n 6-dır. Çünki 2 üzəri 6, 64-dür. Və bizim binom 5x-4 üzəri 6 şəklindədir. Əmsalların cəmi deyəndə, yəni əgər mövzunu bilirsinizsə, mövzunun ən rahat yeridir. Yəni, əmsalların cəmi dedikdə dəyişənə bir qiymətini qoymaq lazımdır. Bir dəyişənlidir ifadəmiz. Yəni, burada binomda x-in yerinə 1 qoyuruq və hesablayırıq. 1 üzəri 6 alınır, o isə 1-dir. 24-cü sual ehtimaldandır. 18 şagirdin 8-i oğlandır. Təsadüfən 2 şagird seçilir. Hər 2 şagirdin qız olması ehtimalını tapın. Yəni, 18 şagird ümumi hallardır. Yəni, onlardan mən belə yazıram. 8-i oğlan, 18-8, 10 qız olur. Və hər 2 şagird, 2 şagird seçilir. Bildiyimiz kimi, ehtimal onlarda kombinzonla tapılır. Məxrəcdə ümumi halların sayı, yəni 18 şagird var, ikisi seçilir. 18-dən 2-dir burada ümumi halların sayı. Və hər ikisinin qız olması, yəni 10 qız var. Ondan 2 yazmaq lazımdır. Belə hesab lazımdır, problem deyil. Hesablamanı yazmaq istəmirəm izninizlə. Amma bəlkə kimsə kombinzonun düsturuna bəlkə xatırladım. Kombinzon n elementdən, üzrlü sayın, onu kurikulum dilində yazmadım. N faktorial böl, m faktorial vur, n minus m faktorial düsturuna görə tapılır. Problem yoxdur, hesablamadardır. Sonuncu sual kompleksdəndir. Z1, Z2 verilmişdir. Modul x-y-ı tap. Bu Z1, Z2 bir şərti yoxdur mu? Bir tək uşaqlar, mənim suallar telefonumdadır. Şərti nəsə yazmamış. İzninizdə mən baxım, orada yəqin ki, nə isə mən unutmuşam, orada şərti keçirtməmişəm. İzləyəcək, bir deyək, səbirli olun burada. Video stop da verib deyə bilərəm, ancaq buradaydıq, tapdım deyəsən. Bəli, qoşma kompleks ədədlər olarsa verilib ki, qoşmadırlar. Burada qeyd edim, tapdım, qoşmadırlar. Tamam, qoşmadırsa qoşmadır. Problem yoxdur, onda Z1-in həqiqi hissə əmsalı, Z2-nin həqiqi hissə əmsalına bərabər olmalıdır. Yəni, x üstəqəl y bərabərdir, 7 yazıram. Belə. Amma xəyali hissə əmsalları bir-birinə əks olmalıdır. Yəni, Z1-in xəyali hissə əmsalı müsbət 10-dur, amma Z2-nin xəyali hissə əmsalı mənfi x-y-də gördüyünüz kimi və mən onun əksini, yəni x-y-ı yazıram. Belə. İndi isə burada x görünür, yəni 5 və 2 qəbul edirəm. İndi 2, 5 ya 5, 2 problem deyil, yəni toplam 7 hasil 10 və modul x-y-ı tapıram, yəni 5-2-nin modulu 3 alınır, burada doğru cavabdır. Bitirdik. Test 2-ni də bitirdik. Düşünürəm ki, faydalıdır. Əlbəttə faydalıdır. Təkrarın heç zaman ziyanı yoxdur. Sağ olun. Sizə uğurlar.